qarşısında bizi izləyən tələbələrimizi salamlayırıq. Bugünkü dərsimizin mövzusu şablon əsasında dekorativ lalə gülünün hazırlanmasıdır. Bunun üçün bizə lazım olan materiallar bunlardır. İzolon, toxuma üçün saplar, penoplast, parça, vatman kağızı, palitra, qayçı, marker, sprey boya, akril boya, yapışqan, silikon yapışqanı və kislərdən istifadə edəcəyik. İlk öncə şablonumuz hazırlanır. Şablonumuzun ölçüləri, gülümüzün böyük ləçəklərinin ölçüləri 40 cm-dir, kiçik ləçəklərinin ölçüsü isə 33 cm-dir. Ümumi gülümüzün diametri 80 cm olacaq. Şablonumuz vatman üzərində kəsildikdən sonra material üzərində iş prosesini başlaya bilərik. İlk öncə İzolon materialı üzərində gülümüzün böyük ləçəklərini çəkməyə başlayırıq. Şablonumuzu izolon materialı üzərinə yerləşdirərkən izolon üzərindəki zolaqları şaquli istiqamətdə qoymalıyıq. Bu bizim ləçəyimizin üzərindəki zolaqların hansı istiqamətdə olduğunu bildirəcək. Çəkdikdən sonra izolon üzərində ləçəyimizi kəsməyə başlayırıq. Kəsərkən əlbəttə ki, qayçını səliqə ilə aparırıq ki, izolon çox kövrək material olduğu üçün tez zədələnə bilər. Əlbəttə ki, kəsərkən də təhlükəsizlik qaydalarına riayət etməliyik. Əlimizi kəsməmək üçün kənardan tutaraq qayçını xətt istiqamətində aparırıq. Və bu qayda ilə 4 böyük və 4 balaca ləçək kəsəcəyik. Böyük ləçəklərimizi kəsdikdən sonra kiçik ləçəklərimizi kəsməyə başlayırıq. Onları da eyni qaydada izolon materialı üzərinə şaquli istiqamətdə qoyaraq kəsirik. Əlbəttə ki, şablonumuzu yerləşdirərkən materialımızın qənaətlə istifadə olunmasına diqqət yetirməliyik. Mümkün qədər səliqə ilə və bacardığımız qədər materialdan səmərəli istifadə etməyə bacarmalıyıq. Eyni qayda ilə şablon köçürülür və kəsilməyə başlanılır. Yenə həmçinin bir əlimizi qayçı ilə, səliqə ilə aparırıq, digər əlimizi ilə kənardan tuturuq. Və bu qaydada 4 kiçik ləçək hazırlayırıq. Ləçəklərimizi kəsdikdən sonra ütü vasitəsilə onu formaya salmalıyıq. Bunun üçün bizə ütü və parça lazım olacaq. Ləçəklərimizi qoyuruq və parçanı üzərinə salırıq. Əlbəttə ki, izolon material çox kövrək materialdır və birbaşa ütü ilə təmasa keçsə, əriyə bilər, yararsız hala gələ bilər. Onun üçün mütləq parçadan istifadə edirik. Parçanı ləçəyimizin üstünə qoyduqdan sonra çox asta elementlərlə ləçəklərimizin yuxarı hissəsini ütü ilə əritməyə başlayırıq. Gördüyümüz kimi gülümüzün ləçəkləri yavaş-yavaş əriməyə başlayır və formaya salınır. Eyni qayda ilə bütün ləçəklərimizi
belə bir formaya salırıq. Diqqət etmək lazımdır ki, ütü ləçə üzərində çox qalmasın, çünki ləçə tam şəkildə əridə bilər. Belə bir qaydada uç hissələri əridilərək formaya salınır. Ütü vasitəsilə izolon materialı yumşaldıqdan sonra əlimizlə də ona forma verə bilərik. Belə bir qaydada bütün ləçəklərimizi işləyirik. Ütü ilə işləyərkən təhlükəsizlik qaydalarına da riayət etmək vacibdir. Çalışmalıyıq ki, ütü ilə əlimizi yandırmayaq və əlbəttə ki, ütü ilə işimiz bitdikdən sonra mütləq onu cərəyandan ayırmaq lazımdır. Ləçəklərimizi ütü vasitəsilə formaya saldıqdan sonra növbəti mərhələmiz ləçəklərin tona salınmasıdır. Əlbəttə ki, lalə gülünün hazırlanması üçün biz qırmızı akril boyadan, fırçadan və paletradan istifadə eləyərək ləçəklərimizi tona salırıq. Boyamızı paletra üzərinə qoyduqdan sonra yaxşıca qarışdırırıq və ləçəklərimizi rəngləməyə başlayırıq. Əlbəttə ki, gördüyümüz kimi izolon materialı müəyyən teksturaya sahib olduğu üçün kist vasitəsilə yaxşıca boyanı material üzərinə otuzdururuq. Eyni qayda ilə bütün ləçəklərimizi rəngləyərək qurumağa qoyacağıq. Kənarlarını da yaxşı-yaxşı rəngləyirik. Ləçəklərimizin bir üzünü rənglədikdən sonra qurumaq üçün 10-15 dəqiqə gözləyib, digər üzünü də rəngləməyə başlayacağıq. Ləçəklərimiz rəngləndikdən sonra bu qaydada kəsilərək silikon vasitəsilə yapışdırılacaq. Ləçəklərimizi kəsməyə başlayırıq. Kəsərkən yenə də təhlükəsizlik qaydalarına diqqət edirik və çox kəsmirik. Müəyyən hissə. Bunu nə üçün kəsirik? Ləçəklərimizi ümumi oval formaya salmaq üçün. Böyük ləçəklərimizi də eyni qaydada, amma biraz böyük ölçüdə kəsirik. Bütün ləçəklərimizi kəsdikdən sonra silikon vasitəsilə yapışdırmağa başlayırıq. Yapışdırarkən nəzərə almaq lazımdır ki, silikon kleyini çox istiyə qoymaq olmaz, çünki izolon materialını əridə bilər. Müəyyən dərəcədə istiyə qoyuruq və söndürürük. İlıq formada iş prosesimizə başlayacaq. Bu qaydada ləçəklərimizin hamısını yapışdırırıq. Və növbəti mərhələyə onları hazır vəziyyətə gətiririk. Həmçinin silikon aparatından istifadə edərək təhlükəsizlik qaydalarına diqqət edirik. Əlimizi material üzərindən qoyub sıxmalıyıq ki, yapışqan əlimizi yandırmasın.
Böyük ləçəklərimiz demək olar hazırdır. İndi kiçik ləçəklərimizin yapışdırma mərhələsinə keçid alırıq. Ləçəklərimizi yapışdırıb bitirdikdən sonra növbəti mərhələmiz lalə gülümüzün mərkəzinin hazırlanmasıdır. Bunun üçün isə bizə penoplast, məxmər parça və toxuma üçün saplar lazımdır. Penoplast üzərinə parçamızı 30-durmalıyıq. Bunun üçün PVA yapışqanından istifadə edirik. Fırça vasitəsilə yapışqanı material üzərinə 30-dururuq. Hər tərəfdən kleylənməsi o qədər də vacib deyil. Çünki parçamızı arxadan silikon kley vasitəsilə yenə də bərkidəcək. Kənarlarına da çəkirik. Parça material üzərində sürüşməsin. Sonra isə üzü əks istiqamətdə penoplastı parça üzərinə 30-dururuq və yaxşıca hamarlayaraq bərkidirik. Bərkitdikdən sonra arxa hissədən parçanın artıq hissələrini kəsirik. Və silikon vasitəsilə materiala bərkidirik. Diqqət yetirdiyiniz kimi bu qayda ilə bərkidərək parçanı tarımlaşdırırıq. Və penoplastımız bu formaya düşür. Sonra isə sap vasitəsilə gülümüzün mərkəz hissəsini dekor etməyə başlayırıq. Yenə də sapı arxa hissədən silikon vasitəsilə bərkidirik. Bərkitdikdən sonra bu istiqamətdə sərməyə başlayırıq. Və yenə də artıq sapımızı kəsərək silikonla bərkidirik. Silikonu vurduqdan sonra quruması üçün əlbəttə ki, gözləmək lazımdır. Və penoplastımız bu formaya gəlir. Digər dekorumuz isə belə bir toxuma saplı olacaq. Yenə də müəyyən qədər sapımızı götürürük. Və bu qayda ilə əlimizdə hazırlayırıq. Hazırladıqca isə
penoplastın ümumi hər tərəfindən eyni qaydada işləyərək bərkidirik. Toxuma sapı vasitəsilə gülümüzün mərkəzini hazırladıqdan sonra PVA yapışqanı vasitəsilə onu bərk edirik. PVA yapışqan vasitəsilə bərkimək onun üçün bizə lazımdır ki, gülün mərkəzini yerləşdirdikdə sapla işlədiyimiz yerlər şax dursun. Bir qədər istifadə etsək kifayət edər. Və sonra bu qaydada üzü aşağı istiqamətdə qurumağa qoyuruq. Gülümüzün mərkəzi quruduqdan sonra demək olar ki, gülün bütün detalları hazırdır və biz onu sprey boya ilə müəyyən tona salmaq mərhələsinə keçiririk. Əlcəklər taxırıq. Əlbəttə ki, kimin allergiyası varsa, maskadan da istifadə edə bilər. Əlcəklərimizi taxdıqdan sonra boyama prosesini keçid alırıq. Qara sprey boyadan istifadə edəcək. Əlbəttə ki, bildiyimiz kimi, lalə gülünün ləçəklərinin orta hissəsi qara tondadır və biz sprey boyayla bu effekti ləçəklərimizə verməyə çalışırıq. Və gördüyünüz qayda ilə bütün ləçəklərimizi rəngləyirik. Ləçəklərimiz hazır olduğu üçün gülümüzün yığılma prosesinə keçid alırıq. Bunun üçün isə yenə də silikon yapışqanı vasitəsilə gülümüzün ləçəklərini bir-birinə bu şəkildə bərkidirik. Və eyni qaydada ləçəkləri bir-birinə yapışdırırıq. Gördüyünüz kimi belə bir forma əldə edirik. Gülümüzün böyük ləçəklərini yapışdırdıqdan sonra iç hissəsində yerləşdiriləcək kiçik ləçəklərimizi yapışdırmağa başlayırıq. Yenə də eyni qaydada silikon yapışqanı vasitəsilə kiçik ləçəklərimizi gülümüzün mərkəz hissəsindən yapışdırmağa başlayırıq. Əlbəttə ki, ləçəklərimizi həm bir-birinə, həm də böyük ləçəklərimizə bərkitmək önəmlidir. Gülümüzün mərkəz hissəsinə silikon yapışqanını vururuq. Gülümüzün mərkəzinə də silikon yapışqanı vururuq və yerləşdiririk. Əlimizlə biraz basıb saxlayırıq ki, yapışqan tam yapışsın. Gülümüzün mərkəzində yapışdırdıq və gülümüz təqdimatı hazırdır. Bununla da bugünkü dərsimiz sona çatdı. Sağ olun.